Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq siyasətinin görünən və görünməyən tərəfləri bu kitabda öz əksini tapıb. Akademik Ramiz Mehdiyev konkret faktlar irəli sürərək göstərir ki, terror Ermənistanın dövlət siyasətinin tərkib hissəsidir. Müəllif qeyd edir ki, Asala terror təşkilatının rəhbərlərindən biri, əllərində bir çox millətlərin dinc nümayəndələrinin qanı olan Monte Melkanyan, Qaradağlı, Xocalı və digər yaşayış məntəqələrində Azərbaycanlılara qarşı törədilmiş soyqırımlarına rəhbərlik edib. 1993-cü ilin iyun ayında isə elə həmin Melkanyanın rəhbərlik etdiyi erməni qoşunları Azərbaycanda yaranmış anarxiya, hakimiyyətsizlik, vətəndaş qarşı durması vəziyyətindən istifadə edərək həll edici zərbəni endirməli idi. Ramiz Mehdiyev yazır. Hücum 1993-cü ilin iyun ayının ortalarına təyin edilmişdi. Lakin həll edici hücumdan bir neçə gün əvvəl İbad Hüseynovun başçılıq etdiyi Azərbaycanın kəşfiyyat dəstəsi erməni qüvvələrinin nəzarət etdiyi əraziyə daxil oldu. 12 iyun 1993-cü ildə Xocavənd rayonunun Muğanlı kəndində Azərbaycan kəşfiyyatçıları ilə toqquşmada Monte Melkanyan öldürüldü. Akademik Ramiz Mehdiyevin Dağlıq Qarabağ məxəzlərdən oxunmuş tarix adlı əsəri bunu açıq və konkret şəkildə sübut edir. Bu kitab siyasi erməniliyin və onların havadarlarının qurduğu virtual dünyaya real tarix vasitəsilə endirilmiş ən ağır zərbədir. Çünki bu kitab həqiqəti əks etdirən böyük bir tarixə söykənir. Həqiqətin qarşısında isə heç bir matris, heç bir virtual dünya tab gətirməyə qadir deyil. Nəticədə bu matris sıfıra bərabərdir. Böyük Ermənistan sadəcə mifdir. Beləliklə, beyinlərdə uydurduqları miflərlə yaşayanlar üçün Dağlıq Qarabağ məxəzlərdən oxunmuş tarix adlı əsər sözün əsl mənasında virusdur. Çünki bu kitab mifləri dağıdan kitabdır. Real düşünən insanlar üçün, o cümlədən erməni xalqının real gələcəyini düşünənlər üçünsə bu kitab çox gözəl dərslik, yol göstərəndir.